Maksim Gorki'nin bir güzel şiiri var. Безумство храбрых мы поем славу. Яхта безумство храбрых мы поем песню. Yani cesurların deliliğine biz mahnı okuyuruz. Cesurların deliliğini biz met ediyoruz. Cesurlar olmasa hiçbir şey değişmir ki. Salam əziz izleyicilerim. Bugün fevralın 29-udur. Fevral her 4 ildən bir 29 gün olur. Ruslar buna Vesakosnyi god deyirlər. Yəni, belə deyək də, fərqli bir il olur. Və bu 2024-cü ilin 29 fevralında da fərqli bir insanla, yəni ayı bağlamaq istəyirəm. Bu bizim gerçək qəhrəmanımız, milli qəhrəmanlar sırasında birinci yerdə durası Çingiz Mustafayevdir. Çingiz Mustafayev həyat yolu da qeyri-adi olub, fərqli olub və bilirik ki, tarixi həmişə fərqli insanlar yaradır, yazır və fərqi də fərqli insanlar edir. Yəni, qalstuklu, ütülü, pısırıq, döz deyən, sus deyən insanlar yaratmır. Və Çingiz Mustafayev öz belə həyat yolu ilə də, məsələn, ilk Azərbaycanın DJ-i olub, ilk disko klub yaradıb, sonra həkimliklə məşğul olub, müğənni də olub, filmlərdə rol alıb, ondan sonra informasiya blokadasında olduğumuzu görüb və görüb ki, deməli, sözünü gerçəkləri deyə bilmir, özünün 425 KL studiyasını yaradıbdır. Niyə məhz 215 KL? Bir gün Çingizlə Moskva mehmanxanasının kafesində çay içirdik. Birdən Çingiz belə bir fikir irəli sürdü ki, studiyanın yaranması haqqında verilən əmrin nömrəsi necə olsa, bu rəqəm də ad kimi qəbul eləyək. Beləliklə, əmrin nömrəsi oldu 215, əmr rusca verildi, KL, kadrovi, listok sözlərin baş hərflərdir. Studiyamız oldu 215 KL. Və belə deyək, mən Azərbaycan tarixinə baxanda və bu günümüzə gəlib çatanda vaxt-vaxt fikirləşirəm ki, yəni bu ölkənin sonuna qədər gedən cəsur ürəkləri olmayıb mu? Yəni bu ölkənin belə deyək də tarixi, ölkə, vətən deyəndə vətənim sənsən kinosunda deyildiyi kimi dəyərli insanlardır. Yəni vətən dəyərləri olan bir yerdir, prinsipləri olan yerdir. Dəyər və prinsiplərdə insanlarda olur və mən vaxt-vaxt elə bir insanlar axtarmışam Kəzbcan tarixində, onlar sona qədər geçsinlər. Yəni, cəsur ürəklərin dəliliyi lazım bizə arada və bu cür cəsur ürəkləri axtarmışam. Çünki yoxsa baxırsan, ha, həmişə döz, həmişə sus, həmişə kənardan nəsə gözlə, belə bir xalqın, ölkənin tarixi heç bir kəsdə, hətta ölkənin vətəndaşında da sayğı oyatmaz. Ona görə Azərbaycan ölkəsinin vətəndaşı özü-özünə hörmət etmir. Nə qədər üzdə belə vətən, millət danışsaq da biz öz-özümüzə hörmət etmirik. Öz dəyərlərimizə hörmət etmirik. Dəyər prinsiplərə hörmət etmirik. Çox az insan edir. Ona görə də həmişə azlıqda qalırıq və çoxluğun cahilliyi, çoxluğun riyakarlığı, məkirliyi altında əzilirik. Amma bu cəsur ürəklərin olması insanda bir tutunma, bir yolunu davam etdirmə, bir azadlıq, işıq yaradır sənin getdiyin yolda. Və bunlar məsələn 1920-ci ildə Quba batalyonu olub 300 nəfərdən ibarət, Rusiyadan gələn qoşuna qarşı son nəfəsinə qədər, qüvvəyə qədər döyüşüb. Hətta Zyabinyadov onlar haqqında abidə qoyulmağı təklif edib o tərəfdə. Amma qoyulmadı. Sonra 1945-ci ildə o boyda ağır represiyalara baxmayaraq gizli ildırım cəmiyyəti yaradı bizim gənclər. Sonra elə bizim danusbazlar, hətta Səməd Uğun adı da çəkilir, onlar elə satıblar onları və onların bəzilərini ölümdən Stalinin ölümü xilas edib. Sonra MAQ yaradıblar, bizim alimlərimizdir, İşxəli Qurbanov da iştirak edib o MAQ-da.
Milli Azərbaycan qərargahı. Sonra da dediğim kimi müxtəlif şəxsiyyətlər olub. Və sonuna gedən milli qəhrəman, yəni mənim üçün bir simvol olacaq insan müasir dövr tarixində isə Çingiz Mustafayevdir ki, hansı ki bu cəsur ürək elə getdiyi yolda da yanıldı, amma o 31 yaşında öldü və bizim üçün həmişə 31 yaşında olaraq qalacaq. Onu unutdurmağa çalışsalar da, hər Xocalı deyəndə Çingiz də yada düşəcək. Və Çingiz, məsələn, bəzən görür ki, tanımış insanların qardaşı, atası, anası, bacısı, nəvəsi, biz onlara o insan baxımından hörmət eləyirik. Amma onlar bizi yanırdanda fikirləşirik ki, nədən bunlar belə eləyir? Amma bir ailədə hər kəs eyni olmur. Belə Çingiz Mustafayevin vaxt ki, imici də fərqli idi. Məsələn, cins paltar, cins şalvar, cins kurtka, saqqallı gəzmək. Ona belə deyək, onu gey peşəkar güya adlandırırdılar. Güya özləri qalstuklu, ütülü, indiki jurnalistlər kimi bunu danışdılar, onu danışırlar, bunu danışmadılar, onu danışırlar. Və bu güya peşəkar jurnalistlikdir ki, əksinə, ürəkdən gələn, səmimi gələn bir şeylər, hətta amatörcəsinə olsa belə, insanların qəlblərində, ürəklərində yansıyır. Ona görə də peşəkarlıq və qeyri-peşəkarlıq bunu siz səmimi, dürüst insanların gözü ilə baxdıqda görə biləcəksiniz. Və Çingiz Mustafayevin qardaşları heç də Çingiz Mustafayev demək deyil, yaxud digərlərin Rəsulzadənin nəvəsi heç də Rəsulzadə demək deyil. Bir ailədə 4-5 uşaq olur, heç biri 2 uşaq olanda da biri digərinə oxşamır. Ona görə də biz, bizim üçün öz cəsur ürəklərini yandıranları xatirəsini əziz tutmalıyıq və onun xatirəsinin unudulmasına çalışanlara isə sözüm budur ki, nə etsəniz də, nə qədər çalışsanız da, İnanın ki, o çöldə olan heykəllər yıxılacaq, amma qəlblərdə olan yıxılmayacaq. Və Azərbaycan adlı ölkə, onun tarixi, onun yaşadanlar olduqca cəsurlər Çingiz Mustafayevdə yaşayacaqdır və cəsur ürəklərə o azadlığa, o işığa olan yolda getməyə onun ürəyi işıq saçacaqdır. Və sonda da Çingiz Mustafayevin çəkdiyi videolardan hansılar ki Azərbaycan segmentində yoxdur, hansı ki onlar doğruları deyiblər, həm iqtidara, həm müxalifətə, həm də cəmiyyətdəki bir sıra məkirli qüvvələrə bax o həqiqətlər lazım deyib. Çingizin özü də elə cəbhə müsavat dövründə öldürülübdür və 1992-ci ilin 15 iyununda. Ona görə də heç kəs, bax bu Çingiz adı gələndə fikir verirsinizmi? Necə? Susurlar. Sadəcə yaşasın xalqımın dəyər bilən oğul və qızlarına ki, nə Rəsulzadənin, nə Çingizin, nə digər, bax bu iqtidarda olanları, müxalifətdə olanları, müxtəlif güvələrinin hakimiyyət uğrunda davalarında onları vurdular. Amma xalq onları unutmur. Ona görə də xalq indiki müxalifətin ardınca da getmir. Müxtəlif yerlərdə doğruları bilənlər var. Sadəcə susurlar. Amma sussalar da müxtəlif yerlərdən o doğrular çıxır və yaşasın internet ki, bu doğruları qoruyub saxlayır və həmin videoları mən sonunda qoyuram ki, nə vaxtsa yenə də kimsə doğruları bilmək istəyəndə elə onlara baxmaqla hər şeyi aydınlaşdıra bilər. Və beləliklə, heç kəs unudulmur, heç nə yaddan çıxmır. Çingiz dəyər və prinsipləri olan insanların qəlblərində və sonraki nəsillərdə 31 yaşında öz kamerası ilə həkk olunub yaddaşlarda qalacaq. Eyni zamanda xainlər, qorxaqlar, yalançılar, yaltaqlar nə olsun ki, üzdə özlərini bir bok sanırlar
Ama o gerçek hislerde, gerçek emosyalarda, gerçek düşüncelerde öz gerçek adlarını alırlar ve zaman zaman da cesur insanlar meydana çıkır ve onların yüzüne her şeyi çırpırlar ve heç de demesinler ki bu cür üç tərəfli, yani hem iktidar, hem muhalefet, hem cemiyette doğruları bile bile onları örtbastır etmeye çalışanlar heç de belə fikirləşməsinlər ki, ha biz örtürük, cemaat bilmir, biz diyenlere kulak asır. Yok, siz onların hamınız bedelini ödüyorsunuz ve ödeyeceksiniz de. Tekçe siz yok, ne yazık ki evlatlarınıza da bu laneti koyacaksınız. Azerbaycan'da az da olsa bu kadar 30 il insanların yalanlarla, her tərəfli, yani üç tərəfli yalanlarla belə iğrendirdiniz, doldurdunuz, ama yine de istediğinize nail olmadınız. Çünkü halk arasında doğruları görenler, bilenler var ve onları aktarmak isteyenler, hakikat aktarışında olanlar eninde sonunda onları tapır ve diğerlerini azat edebilmese de o hakikatle özleri azat olur ve yollarına devam edirlər ve ışığı sönmeye koymurlar. Təsəvvür edin ki, benim izleyicilerimden biri Xocalı abdesti önünde çektiğim videoda görünen nüansa fikir verip ki, deyir ki, teşekkür ederim videonuza göre, herhalde o yere düşmüş gülleri de götürüp yerine koymuş olarsınız. Yani siz büyük detallarla özlerini gizledebilirsiniz ama anlayanlar var bu cemiyette. Hırda nüanslarla görürler. Bəli, əziz izleyicim, mən bu gülləri götürdüm. Hatta birini elə götürən yerdə çəkmişəm. Onu da koyaram. Çünkü o gülü yerdən kaldıranda, yani o gülü yerdən kaldırmak ve o gülə baxmaq, onun ləçəklərini görmək, yani o çok ağrı ve acı bir hisler uyattı mənə. Ancak dünyada şükür ki azadlık uğrunda, hak, adalet uğrunda mübarizə aparanlar var. Dünyanın her yerinde var. Azerbaycan'da da çok nadir olsa da var ve var olacaklar. Onlara değer verenler de var olunsunlar. Çünkü yalnız danışan yok, onu yansıyan insanlar onun hatirəsini saxlayır. Yani Çingiz Mustafayev ne vaxtsa nelerse dedi ama onun dediğini yansıdan insanlar, bak bugün menden tutmuş onun hatirəsini anırıq zaman zaman. Ve bize qorxaq köle halk diyenlere, halkı günahkar kişisi çıxaranlara gösterir ki, siz yalancısınız, siz sahtekarsınız. Bakın bizim Çingiz Mustafayevimiz olup ve daha başkaları da olup siz onları arkadan vurupsunuz ve vurursunuz yine de. Qarşıdan isə mart ayı gəlir. Hamı kimi mən də möcüzələr gözləyirəm. Tüm dünya insanları tükənib, yorulub, şərin bu həyasızlıqdan, etdiklərindən, milyonlarla insana canına qıymasından, uşaqları öldürməsindən xeyir qüvvələr artıq yorulub, tükənib və onlar acilə bir kəpənək titrəyişinin yaratdığı dəyişikliyə ehtiyac hiss edirlər. Mən də mart ayında umuram ki, şər öz cəzasını alar və möcüzələrə inanıram. Bir izləyicim demişkən, mən də bu sözü demişəm ki, möcüzələri özümüz yaratmalıyıq. Əlbəttə, biz əlimizdən gələni edirik, deyirik. Ancaq bu ölkədə bacardığımız, bəzən də bacarmadığımız qədər. Beləliklə, azadlıq, ədalət, həqiqət uğrunda dünyada özünü qurban vermiş bütün cəsur insanları sevgi və sayğıyla anıram və eyni zamanda hələ də bu mübarizəsini davam etdirən o gözəl qəlbli, o cəsur qəlblərə uğurlar arzu edirəm və dünyada dünya adlı bir planetin, yer adlı bir planetdə
Xeyrin qələbə çalması ümidi ilə xoşça qalın deyirəm. Блестело море, все в ярком свете, и грозно волны о берег бились. В их львином реве гремела песня, а гордые птицы дрожали скалы от их ударов, дрожало небо от грозной песни. Безумству храбрых поем мы славу, безумство храбрых — вот мудрость жизни. О, смелый сокол, в бою с врагами истек ты кровью, но будет время, и капли крови твоей горячей, как искры, вспыхнут во мраке жизни, и много смелых сердец зажгут безумной жаждой свободы, света. Пускай ты умер, но в песне смелых и сильных духом всегда ты будешь живым примером, призывом гордым к свободе, к свету, безумству храбрых. Поем мы песню.